xəbər verdiyimiz kimi, Eurovision 2021 mahnı müsabiqəsinin birinci yarım finalı da qalmaqalsız ötüşməyib. Həmin məqamlardan biri də Azərbaycan təmsilçisi Samirə Əfəndini səhnədə müşayiət edən rəqqaslardan birinin hərəkəti olub. Belə ki, rəqqasə əl çalan zaman Azərbaycan bayrağını ayaqlarının arasına qoyub. Bu görüntülər sosial şəbəkədə yayılaraq tənqid edilib. Bəs o əcnəbi rəqqasələr bayrağımızı ayaqlarının arasına alanda bilmirdilər belə olacaq. Alt geyimi ilə yallı gedən də belə olmalıydı. Samirənin mahnısı və oxumağı super idi. Siyasi bir oyundur. İnşallah gələcəkdə qalib olarak, deyə Nadir Qafarzadə məsələyə münasibət bildirib.